Salam hörmətli tamaşaçılar, ATV xəbərin gecə 12 buraxılışını təqdim edirik. Prezidentin mətbuat xidmətinin məlumatı. Ukrayna prezidenti Volodimir Zelenski mayın 21-də Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə zəng edib. Telefon danışığı əsnasında dövlət başçıları regional təhlükəsizlik və enerji, ticarət və digər sahələrdə ikitərəfli əməkdaşlıq məsələlərini müzakirə ediblər. Söhbət zamanı hər iki ölkənin aidiyyatı qurumlarına birgə əməkdaşlıq layihələrinin həyata keçirilməsi ilə əlaqədar müvafiq tapşırıqların veriləcəyi bildirilib. Prezident İlham Əliyev mayın 21-də Özbəkistan Respublikasının İnvestisiya, Sənaye və Ticarət Naziri, Hökumətlərarası Komissiyanın həmsədri Laziz Qudratovu qəbul edib. Qəbula görə minnətdarlığını bildirən Laziz Qudratov Özbəkistan Prezidenti Şavkat Mirziyoyevin salamlarını və ən xoş arzularını dövlətimizin başçısına çatdırdı. O qeyd etdi ki, Özbəkistan Prezidenti ölkələrimiz arasında tərəfdaşlıq münasibətlərinin səviyyəsini yüksək qiymətləndirir. Qonaq vurğuladı ki, Azərbaycan Prezidentinin uzaqgörən və müdrik siyasəti nəticəsində əldə edilmiş uğurlar Özbəkistanda sevinclə qarşılanır. Azərbaycanın beynəlxalq aləmdə nüfuzunun möhkəmləndiyini, iqtisadiyyatımızın dinamik şəkildə inkişaf etdiyini, investisiyaların həcminin artdığını deyən Laziz Qudratov qeyd etdi ki, Azərbaycan qlobal çağırışlara baxmayaraq inflyasiyanı saxlamağa uğurla müvəffəq olub. Qonaq eyni zamanda vurğuladı ki, Prezident İlham Əliyevin rəhbərliyi ilə işğal olunmuş ərazilərin qaytarılması və tarixi ədalətin bərpa olunması təkcə Azərbaycanın deyil, bütün türk dövlətlərinin tarixində mühüm hadisə olmuşdu. Nazir qeyd etdi ki, Özbəkistanda bu tarixi hadisə böyük sevinclə qarşılanmışdı. O, əməkdaşlığımızın möhkəmlənməsinə yönəlmiş təşəbbüslərin reallaşması işinə göstərdiyi dəstəyə görə dövlətimizin başçısına minnətdarlığını bildirdi. Prezident İlham Əliyev Şavkat Mirziyoyevin salamlarına və ən xoş arzularına görə minnətdarlığını bildirdi. Onun da salamlarını Özbəkistan prezidentinə çatdırmağı xahiş etdi. Dövlətimizin başçısı qeyd etdi ki, Özbəkistan prezidentinin rəhbərliyi ilə həyata keçirilən inkişaf prosesləri Azərbaycanda böyük maraqla izlənilir və Özbəkistan prezidentinin iqtisadi islahatlar, sosial və digər bütün sahələrin inkişafına yönəlmiş siyasəti konkret nəticələr verir. Prezident İlham Əliyev Özbəkistana səfərini məmnunluqla xatırlayaraq, səfər zamanı bu ölkənin sənaye potensialı və tarixi mədəni irsin qorunması ilə bağlı məsələlərin uğurla həll olunmasının şahidi olduğunu dedi. Dövlətimizin başçısı əməkdaşlığımızın inkişafı ilə bağlı qarşılıqlı fəaliyyətin bundan sonra da davam etdiriləcəyinə əminliyini bildirdi. Prezident İlham Əliyev xüsusi olaraq Azərbaycanın suverenliyinin bərpa olunması işində Özbəkistanın və Özbək xalqının dəstəyini yüksək qiymətləndirdi. Dövlətimizin başçısı Şavkat Mirziyoyevlə Füzuli və Şuşa şəhərlərinə səfərlərinə də toxunaraq, Füzulidə Özbəkistan prezidentinin və xalqının hədiyyəsi olan məktəbin açılışının da rəmzi xarakter daşıdığını dedi. Prezident İlham Əliyev Laziz Qudratovun ölkəmizə səfərinin iqtisadi əməkdaşlığı möhkəmlənməsi ilə bağlı layihələrin bir daha nəzərdən keçirilməsi üçün yaxşı imkan yaratdığını vurğuladı. Prezident İlham Əliyev mayın 21-də İran İslam Respublikasının ölkəmizdəki səfirliyində olub. İran İslam Respublikasının prezidenti Seyid İbrahim Rəisinin, Xarici İşlər Naziri Hüseyn Əmir Abdullahiyanın və digər müşayiət edən şəxslərin helikopter qəzasında faciəli sürətdə həlak olmaları ilə əlaqədar başsağlığı verib. İran İslam Respublikasının ölkəmizdəki səfirliyinin müvəqqəti işlər vəkili Seyid Cəfər Ağayi dövlətimizin başçısını qarşıladı. Prezident İlham Əliyev matəm kitabına ürək sözlərini yazdı. Sonra dövlətimizin başçısı səfirliyin müvəqqəti işlər vəkili ilə söhbət etdi. İran İslam Respublikasının prezidenti cənab Seyid İbrahim Rəisinin faciəli şəkildə həlak olması bizim hamımızı dərindən sarsıtdı. Onunla bərabər Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahiyan və digər şəxslər faciəli şəkildə həlak olublar. Allah onlara rəhmət eləsin, İran xalqının başı sağ olsun. Bu böyük itkidir. Bu itki təkcə İran xalqına, dövlətinə üz verməyib, bütün müsəlman aləminə üz verib. Seyid İbrahim rəisi böyük dövlət xadimi idi, görkəmli siyasətçi və İran xalqının etibarını qazanmış böyük şəxsiyyət idi.
mənim onunla çox saylı görüşlərim hər zaman məndə çox böyük təsirat izi buraxırdı. Onunla son görüşüm isə tarixi bir görüşüydü və həm o, həm də mən bu görüşümə tarixi görüş kimi adlandırmışdıq. Dövlət sərhədində böyük infrastruktur layihəsinin açılışında birgə iştirakımız İran-Azərbaycan əlaqələrinin nə qədər möhkəm olmasından xəbər verirdi. Həm xalqlarımıza, həm bütün dünyaya çox açıq mesaj idi. Biz dostluq, qardaşıq, biz birlikdə bundan sonra olacağıq. Və açılış mərasimindən sonra həm mərhum prezident rəisinin, həm də mənim rəsmi açıqlamalarımız çox ciddi siyasi məna daşıyırdı. Hər iki prezident açıq bəyan etmişdi ki, bu bölgənin gələcək inkişafında bölgədə yerləşən ölkələr fəal iştirak etməlidir. Faciənin baş verməsi əlbəttə ki, böyük dərddir həm onun yaxınlarına, həm onu tanıyanlara. Amma təsəlli verən odur ki, o öz həyatını İran xalqının inkişafına həsr etmişdir. İran dövlətinin milli maraqlarının müdafiə edilməsində onun xüsusi rolu var idi. Həm prezident vəzifəsində çalışdığı zaman, həm ondan əvvəlki dövrlərdə o İran xalqının rifahına çalışırdı və milli maraqların müdafiəsində onun böyük rolu olmuşdur. Bildiyiniz kimi, faciədən əvvəl biz 2 saatdan çox birlikdə idik. 1 saatdan çox davam edən iki tərəfli görüş əsnasında bir çox önəmli məsələlər müzakirə edilmişdir. İran-Azərbaycan əlaqələrinin inkişafının gələcək istiqamətləri bir daha təsdiqlənmişdir. Və hər iki tərəfin güclü siyasi iradəsi bir daha nümayiş etdirilmişdir. Bununla bərabər biz konkret infrastruktur layihələri haqqında geniş fikir mübadiləsi aparmışdır. Önəmli qərarlar qəbul edilmişdi. O görüşdə iştirak edən şəxslər bunu əminəm ki, İranın yeni rəhbərliyinə çatdıracaqlar. Bütün əldə edilmiş razılaşmalar əminəm ki, icra ediləcək. Çünki bu, İran və Azərbaycan xalqlarının iradəsinə söykənir və biz mərhum prezident rəisi ilə söhbət əsnasında qəti iradəmizi bildirdik ki, bundan sonra böyük layihələrin sayı çox olacaq. Həm iki tərəfli, həm çox tərəfli formatda. Əfsuslar olsun ki, gələcək layihələrin icrasını görmək ona nəsib olmayıb. Tale ilə hər kəs barışmalıdır. Ancaq yenə də deyirəm, təsəlli verən amil odur ki, öz həyatını İranın inkişafına qurban vermişdir. Və bizim yaddaşımızda İran xalqının, Azərbaycan xalqının yaddaşında o parlaq şəxsiyyət, böyük dövlət xadimi, Azərbaycan dövlətinin və xalqının böyük dostu kimi qalacaq. Bir daha başını sağ olsun, Allah rəhmət eləsin. Seyid Cəfər Ağayi səfirliyə gələrək başsağlığı verdiyinə görə Azərbaycan prezidentinə minnətdarlığını bildirdi.
İranın müxtəlif şəhərlərində Prezident İbrahim Rəisi və onunla birlikdə helikopter qəzasında həlak olan şəxslərlə vida mərasimləri keçirilir. Bugün Tehranda yüksək rütbəli xarici heyətlərin iştirakı ilə vida mərasimi təşkil olunacaq. İran Prezidenti Seyid İbrahim Rəisi, Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan digər faciə qurbanları ilə Təbrizdə vida mərasimi keçirilib. Minlərlə insan mərhum dövlət başçısı ilə vidalaşmaq üçün axın edib. Daha sonra İbrahim Rəisi və İranlı məmurların cənazələri vida mərasimi üçün Qum şəhərinə aparılıb. Qumdakı mərasimdən sonra həlak olanların nəşi ümumi cənazə namazı üçün paytaxt Tehrana gətirilib. Cənazələr Mehrabad Hava Limanında rəsmi şəxslərin və hərbiçilərin müşahidə ilə Tehranın İmam Xomeyni ibadət məkanına aparılıb. Mayın 22-sində isə Tehranda yüksək rütbəli xarici heyətlərin iştirakı ilə vida mərasimi təşkil olunacaq. Sonra mərhum prezident İbrahim Rəisinin cənazəsi paytaxtdan doğulduğu Məşəd şəhərinə aparılacaq və İran lideri mayın 23-də orada dəfn ediləcək. Xatırladaq ki, İran prezidenti İbrahim Rəisi və bir sıra rəsmi şəxslərin olduğu helikopter mayın 19-unda axşam saatlarında qəzaya uğrayıb. Hadisə nəticəsində helikopterdə olan 9 nəfərin hamısı həlak olub. İranda prezident İbrahim Rəisinin vəfatı ilə əlaqədar 5 günlük milli matəm elan edilib. Pakistan, Hindistan, Türkiyə, İraq, Suriya, Tacikistan, Livan və Kubada da İranla həmrəli əlaməti olaraq matəm elan olunub. Dilnavaz Məmmədova, İlkin Əli, ASTV Xəbər. Azərbaycan Respublikasının birinci vitse prezidenti Mehriban Əliyeva, cüdoçu Hidayət Heydarovu Birləşmiş Ərəb Əmirliklərinin paytaxtı Əbu-Dabidə keçirilən dünya çempionatında qızıl medal qazanması münasibətilə təbrik edib. Birinci vitse prezident bununla bağlı rəsmi Instagram səhifəsində paylaşımında deyilir. Cüdoçu Hidayət Heydarovu dünya çempionu titulu uğrunda yarışlarda qələbə qazanması münasibətilə səmimi qəlbdən təbrik edirəm. Mükəmməl çıxış edən idmançımız yenilməz iradə, əzmkarlıq və məharət nümayiş etdirərək parlaq və İnamlı qələbə qazandı. Gərgin əməyinə, Azərbaycan azarkeşlərinə bəxş etdiyi sevincə görə cüdoçumuza təşəkkür edir. Ona möhkəm can sağlığı, yeni-yeni qələbələr və nailiyyətlər arzulayıram. Tərtərdə mina partlayıb. 59 yaşlı Arzu Hacıyev rayonun Həsənqaya kəndində keçmiş təmas xətti yaxınlığında minalardan təmizlənməmiş ərazidə heyvan otararkən hadisə baş verib. O, aldığı xəsarətlərdən dünyasını dəyişib. Daxili İşlər Nazirliyi, Baş Prokurorluq və Mina Təmizləmə Agentliyi bir daha vətəndaşları təhlükəsizlik qaydalarına riayət etməyə, bələd olmadıqları ərazilərə keçməməyə çağırıb. Fransanın dəniz aşırı müstəmləkəsi Yeni Kaledoniyada vəziyyət gərgin olaraq qalır. Kanak xalqının etirazçılarını boğmaq üçün adaya əlavə təhlükəsizlik qüvvələri cəlb edən Prezident Emmanuel Macron xüsusi missiya ilə Kaledoniyaya səfər edəcək. Adadakı fəallar isə Macronun 80-ci illərdəki vətəndaş müharibəsini bölgəyə geri gətirdiyini deyirlər. Rəsmi Parisin repressiv siyasətinə qarşı etirazlara səhnə olan Yeni Kaledoniyada üsyan alovu səngimir. Fransa hökumətinin göstərişi ilə adaya cəlb olunan təhlükəsizlik qüvvələri Numeya şəhərindən Latontuna beynəlxalq hava limanına gedən 60 kilometrlik yolu barrikada və yandırılmış avtomobillərdən təmizləməyə çalışsa da, etirazçılar müqavimət göstərməkdə qərarlıdırlar. Təklif elədikləri səs vermə islahatları kanak xalqının aradan qaldırılması deməkdir. Onlar başa düşmürlər ki, biz artıq öz evimizdə etnik azlığa çevrilmişik. Növbəti dəfə Təhlükəsizlik Şurasının toplantısını keçirən Fransa Prezidenti Emmanuel Macron bir həftədə ixtişaşlara səhnə olan Yeni Kaledoniyaya səfər etməyə qərar verib.
Onun adaya xüsusi missiya ilə yollanacağı bildirilsə də, nə qədər qalacağı və hansı tədbirlər görəcəyi açıqlanmayıb. Adanın əsl sahibləri Kanak xalqı hazırda burada məskunlaşan əhalinin 40%-ni təşkil edir. Lakin ədalət mübarizəsinə Polineziyalılar, Vanuatulular və Ficrilər kimi digər xalqların nümayəndələri də dəstək verirlər. Onlar Makron administrasiyasının Yeni Kaledoniyada yeni vətəndaş müharibəsinə səbəb olacağını deyirlər. Prezident Makron, Darmanin, Lekornu və bütün nazirlər müharibəni, vətəndaş müharibəsini Yeni Kaledoniyaya geri gətirirlər. Bəli, mən təsdiq edə bilərəm ki, biz 84-88-ci illərdəki son vətəndaş müharibəsindəki vəziyyətə geri qayıtmışıq. Fransa mediası adaya nisbi sakitliyin qayıtdığını iddia etsə də, region ölkələri Yeni Kaledoniyadakı vəziyyətdən narahatdır. Avstraliya və Yeni Zelandiya öz vətəndaşlarını bu adadan çıxarmağa başlayıb. Lakin Fransa hökuməti Yeni Kaledoniyaya kommersiya uçuşlarını da dayandırdığından minlərlə mülki şəxs adanı tərk etməkdə çətinlik çəkir. Xəzər Əbdüləliyev, Ayşən Əhməd, Ceyhun Vaqifoğlu, ASTV Xəbər. Rusiya-Ukrayna müharibəsi şiddətlənir. Qarşılıqlı hava hücumlarında itkilər və dağıntılar var. Müharibənin kəskinləşməsi fonunda Qərb Kiyevə hərbi yardımları artırmağı düşünür. Rusiyanın dondurulmuş aktivləri də Ukraynaya yardıma sərf ediləcək. Almaniyanın xarici işlər naziri Annalena Baerbock elan olunmamış səfərlə Kiyevə gəlib. Diplomat Ukrayna ilə həmrəliyini ifadə edib. Baerbock Rusiyanın mülki infrastruktura kütləvi aviazərbələrindən sonra Ukraynada vəziyyətin kəskin şəkildə pisləşdiyini bildirib. Almaniyalı nazir Ukraynanın hava məkanının qorunmasında daha çox dəstəyə çağırıb. Yeri gəlmişkən İspaniya Ukraynaya yeni hərbi yardım paketi göndərəcək. Bu paketə Leopard tankları da daxildir. Bunu İspaniyanın müdafiə naziri Margarita Robles bildirib. Onun sözlərinə görə, tanklar iyunun sonunda Kiyevə göndəriləcək. Paketə həmçinin Patriot Zenit raket kompleksi üçün mərmilər, 155 mm-lik artilleriya sursatları və pilotsuz uçuş aparatları əleyhinə müdafiə sistemləri daxildir. Litva isə Fransanın rəhbərliyi etdiyi koalisiyanın tərkibində Ukraynaya öz hərbi təlimatçılarını göndərməyə hazırdır. Bunu ölkənin xarici işlər naziri Gabrielius Landsbergis bildirib. Onun sözlərinə görə buna cavab olaraq Fransada öz növbəsində Baltikyanı ölkələrdə hava hücumuna müdafiə sistemlərini yerləşdirə və digər ölkələri də bunda iştirak etməyə razı salmağa çalışa bilər. Bu arada Rusiya-Ukrayna müharibəsində qarşılıqlı hava hücumları səngimir. Rusiyanın Belqrad vilayəti növbəti dəfə atəşə tutulub. Ölkənin Müdafiə Nazirliyinin məlumatına görə vilayət səmasına Ukraynaya məxsus Olga raketi və iki pilotsuz uçuş aparatı vurulub. Dronlardan biri sürücü və üç sərnişinin olduğu minik avtomobili zədələyib. Nəticədə bir qadın aldığı xəsarətlərdən dünyasını dəyişib. Rusiya hərbçiləri isə Xarkov vilayətində yaşayış evləri və nəqliyyat vasitələrini atəşə tutublar. Dron hücumu nəticəsində azı 5 nəfər xəsarət alıb. İki evin tamamilə yandığı bildirilir. Xəbər Əliyeva, İlkin Əli, ASTV Xəbər. İsrail ordusu isə Qəzzada terrorçuların 70 hədəfini vurduğunu açıqlayıb. Anklavın cənubu, şimalı və mərkəzində xeyli sayda terrorçunun zərərsizləşdirdiyi bildirilib. Digər tərəfdən Yordan çayının qərb sahilində şiddətli qarşıdurmalar qeydə alınıb, ölənlər və yaralılar var. İsrail ordusu İordan çayının qərb sahilində antiterror əməliyyatına başlayıb. Bu barədə müdafiə qüvvələrinin yaydığı bəyanatda deyilir. Əməliyyatla bağlı təfərrüatlar hələ ki açıqlanmır. Yerli media hərbçilərlə radikal qüvvələr arasında atışma getdiyi barədə məlumat yayıb. Fələstin Səhiyyə Nazirliyi Cenində reydlər zamanı 7 nəfərin həlak olduğunu, 12 nəfərin yaralandığını açıqlayıb. Yaralılardan üçünün vəziyyəti ağırdır. İsrail müdafiə qüvvələri Qəzzanın cənubunda Rəfah şəhərində, şimalda Cəbəliyədə, eləcə də anklavın mərkəzində də hərbi əməliyyatları davam etdirir. Ordunun mətbuat xidmətinin yaydığı açıqlamaya əsasən, Rəfahda İsrail hərbçiləri bir neçə terrorçunu zərərsizləşdirib, raket və əlavə hərbi texnika aşkar ediblər. Cəbəliyədə də silahlıların zərərsizləşdirildiyi bildirilir. Son sutkada İsrail hərbi hava qüvvələri Qəzza ərazisində radikalların 70 hədəfini vurub. Vurulmuş obyektlər arasında hərbi komplekslər, silah sursat anbarları, raket buraxılış qurğuları və müşahidə məntəqələri olub. Fərda Abbasova, ASTV Xəbər.
Londondan Singapura uçan təyyarənin güclü turbulent zonaya düşməsi insan tələfatına səbəb olub. Hadisə nəticəsində bir nəfər həlak olub, 30 nəfər xəsarət alıb. Singapore Airlines şirkətinə məxsus Boeing təyyarəsi Bangkokda iniş edib. Hadisə baş verən zaman təyyarənin göyərtisində 211 sərnişin, 18 heyət üzvü olub. Son olaraq 051-511-1956 ASTV xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə WhatsApp və Telegramdan bizə məlumat verə bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Bu saat bu qədər dəyərli izləyicilər. Gecəniz xeyirə qalsın.